Gəncədən olan peşəkar boksçu Şahvar Nağıyev sentyabrın 17-sində Türkiyədə baş tutan peşəkar boksçular uğrunda təşkil olunan döyüşdə növbəti qələbəsini kazanıb. 79 kg çəki dərəcəsində döyüşlərə qatılan idmançımız gərgin keçən 4 raund sonrası dəyəri əlcə ustamız bütün raundlarda qələbə qazanıb. Peşəkar boksçumuz həm də bu idman növünün sirlərini öz tələbələrinə də öyrədir. İstanbulun Kadıköy'də peşəkar arasında WBO kəmər uğrunda reytik döyüşləri keçirildi. Həmin yarışa mən də qatılmışdım. Azərbaycanımızı təmsil edirdim. Və həmin yarışım 4 raunddan ibarət idi. Həmin yarışda qalib oldum, çətinliklə də olsa. Məlumat üçün bildirək ki, Şahvar Nağıyev boks karyerasında bir sıra uğurlara imza atıb. İdmançımız gənclər arasında Avropa birinciliyinin birinci, dünya birinciliyinin də mükafatçısı olub. Bundan əlavə dəfələrlə ölkə çempionu olub. Hal-hazırda peşəkar boksuna məşğul olmağına baxmayaraq yarışlara qatılıram peşəkarlar arasında və tələbələr də məşqlərə qatılırlar, tələbələrim də var. İnşallah onlardan da böyük nəticələr gözləyirik. Qarşıda indi onların Azərbaycan birinciliyi, Azərbaycan çempionatı olacaq. Həmin uşaqlarımız hazırlaşırlar. Allahın izni ilə də inşallah yəqin ki gözəl tələbələr hazırlayıb vətənimizə, Azərbaycanımıza layiqli idmançı, Avropa çempionu, dünya çempionu idmançılar verərik. Nazir Quliyev, Elgiz Abdurrahmanlı, Dünya TV.